Bütün Avropanın bizdəydi gözü, Talihin komandadan döndü üzü. Hakimin çobud səhvi üzdü bizi, udmuşdu interi bir nol qaraba. Xanım, deyirəm bəlkə zastol oynayaq? Zastol niyə? Gəl ondansa, ucuzanın soyunmağından oynayaq. Soyunmaq? Bunlar olsa qızdılar, oynaya bilməyəcəklər. Gəl bunları soyunduraq. Dəqiq. Həri. Buyurun. Ay qız, mən belələrin çoxsun soyundurmuşam. Ay qız, bir abur oldular.